Anan qurban Elbrus, anan qurban. Sosial şəbəkələrdə yayılan video görüntülər bir neçə gündür ki, hər kəsin ürəyini parça-parça edir və göz yaşlarına boğur. Sözlər və kəlmələr aciz qalır bu görüntülərin qarşısında. Şəhid anası oğlunun fotosunu görür və özünə hakim ola bilmir. Sosial şəbəkədə yayılan video görüntünü hər kəs ürək ağrısı ilə qarşıladı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ya, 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 ya